Kanyan uşağılırdım. Her günü çok sevirdi. Sektin seni kurtarmıştı. Koymurdum dedim ege. Dedi yok ben her günü çok sevirim. Her güne gideceğim. El oldu. Dokumentlarını da düzelttim bana. Her bir siye. Liseye gitti. 3 yıl orada okudu. Sonra akademiye. Gitti 4 yıl orada okudu. Her bir orada akademiden sonra başlentinat adını verdiler. Her bir hizmete başladı hizmetin elemeye. Oradan da Türkiye kursa gitti 3 ay. May ayında ona başlentinat verdiler. Ayın 17'sinde sentyabrın gelmişti eve. 21'inde gitti bu Erbisi'ye. Evi harbede başladı ayın 27'sinde. Elençeler telefonla zeng gelirdi, zengleşirdi birbirimizle, yakışırdı. Akırıncı gün oktyabrın 29'unda zeng geldi. Hamısı yakışırdı, almış o hamısının Qarabağ bizimdi. Ondan sonra ona zeng gelmedi. Ayın 8'i ad günündə dedim bu haçansa bu zeng eləməldi, ad günündə mən həmişə zeng gelir. Hiç, ayın 6'sından bu yaralanır, 2 gün ayağından yaralanır, özün amputasiyaları iğnəsində vurur, onunla yenə müharibəyə qoşulur. Ayın 8'i ad günündə bu mənə zeng eləmədi, ayın 3'ü 10'udur. Zəfər günüdür, hamı da bayram edir. Dizim açansa bu zəng edəcək. Ayın 8-i ad günündə bu şəhid olmuşmuş, bizim xəbərimiz yox imiş. Ayın 11-i dəfin olundu. Xəyamın adına bulaq açılacaq bu yaxınlarda. Bir yaqların xüsusi təminatı 13 tapın əfsanavi tavır. Zamal kimi oğlanlar, Sübhan kimi, Kərim kimi, Kamil kimi. Uşaqlar, adların hamısını deyə bilmirəm. Bu uşaqlar çox iqtidi geliblər, onun adları qalıb 13 tabur əfsanələri. Ölümündən sonra Bayraqor dininə, Cəbrəlin, Füzulinin, Qubadlının, Şanın alınmasına görə o dindən təltib olunur. Vətən anadan əziz, vətən baladan şirin, Vətən yardan sevimli, vətən ucadır yerin. Mən Xəyyam Əzizov haqqında tabuda sığmayan şəhid poemasını bu misralarla başladım. Çünki anası mənə bir xatirə danışdı. Dedi ki, Xəyyam son anda dostlarına tapşırıb ki, xəstəhal anasından müğayət olsunlar. Xəyyam üçün canından əziz onun anasıydı. Ancaq vətən anasından da əziz olduğu üçün xəstə anasını burada qoyub vətəni müdafiəsiz getdi. Xəyyamın sevdiyi qıza yazdığı son məktubu var. O məktubunda deyir ki, sevdiyim qıza deyir ki, sən məni sevmə. Çünki bir gün mən şəhid olaram, xəyallarını puç edərəm. Demək, vətən Xəyyam üçün yardan da sevimlidir. Bizim bütün şəhidlərimiz üçün vətən anadan, yardan, baladan əzizdir, ucadır. Xəyyam bütün bizim vətən uğrunda vuruşan qəhrəmanların bir timsalında mənim gözlərimdə ucaldı. Ona görə mən ona həsr etdiyim poemanı kədərlə, həm də sevinclə yazdım. Çünki Xəyyam öz şəhid dostları ilə, əskər yoldaşları ilə bizə qalib vətənin vətəndaşları olmağı qismət elədi. Qələbəyə aparan sərkərdənə eşq olsun. Düşmənlərlə vuruşan hər fərdinə eşq olsun. Məlhəm oldun yarama, hər dərdimə eşq olsun. Səni dünya durduqca qalib görüm, ər görüm. Mənim qalib əskərim, mübarəkdir zəfərim. Mənim qalib sərkərdəm, mənim qalib Xəyyamım, mübarəkdir zəfərim. Xəyyam, dünya durduqca siz qəlbimizdə yaşayacaqsınız. Biz sizə nə qədər söz desək də, nə qədər sizi fəxrlə yad eləsək də, Allahın sizə verdiyi qiymətin yanında çox ucuz olacaq. Allah sizi ölməzlik bəxş eləyib.
Allah'ın siz əziz övladlarısınız. Siz bizim qəlbimizdə həmişə yaşayacaqsınız, dirisiniz və millətimizin də sizin şücaətiniz sayəsində həmişə ucu olacaq. Ruhunuz şad olsun. Əziz Xəyyan. Müharibə dövründə də həmişə bizi əlaqə saxlayırdı. Biz ondan çox gözləyirdik. O gələcək həyatında xeyir işin gözüldü. Amma Xəyyam və Xəyyamın dostları Azərbaycan xalqına bizə daha qiymətli erməni əsarətindən bir dəfəlik azad etdilər. Onun böyük qardaşı Rafael repetitor yanına məşğələ gedəndə o deyirdim, yox, mən gelmirəm, atamın buna imkanı yoxdur ki, uşağım, mən hərbdə qeyib özüm hərbçi olacağım, hərbdə özüm qeyib girəcəm. Doğrudan da belə oldu. Xəyyam həm Naxçıvansk məktəbində oxuyanda, həm də ki, Heydər Əliyev adına ümum qoşul məktəbində oxuyanda özünü həmişə yaxşı tərəfdən, yaxşı işləri ilə sevindirirdi. Onun rəhbərliyindən, məktəb rəhbərliyindən aldığı fəxr fərmanlarla həmişə mən tanış edim. Görürdüm ki, siz birinci Xəyyam da rayonda olduğu kimi, harada olduysa məktəbdə, istəyir, ali məktəbdə olduğunda yoldaşları arasında seçilir. Və bir gün ona mənə soruşdum ki, Xəyyam, bu bölgədə sən hara düşdün, hansı hərbi hissəyə düşdün? O mənə fəxr elədi ki, 052 yaşma qrupuna düşmüşəm. Mən bunu hələ başa düşmürdüm ki, bu qrup nə deməkdir, bu yaşma nə deməkdir. O mənə başa saldı ki, o ən öndə gedən kəşfiyyatçı dəstəyətdir, hissədir. Və bununla fəxr elədi ki, mən orada daha yaxşı inkişaf edəcəm. Xəyyam və onun kimi şəhid dostları həmişə bizim xalqımızın, bizim qəlbimizdə yaşayacaqdır. Ləyəqətli insanlar, behişt ətirli cənnət çiçəkləri kimidir. Onlar bu dünyadan köçüb getdikdən sonra da onların ətirləri, rayihələri, xoş xatirələri daim qəlbimizdə yaşayacaq. 3-8 vardı Xəyyamın həyatında. İkisi Xəyyamı sevənlərin qəlbinə sevinc, xoşbəxtlik, bəxtəvərlik gətirmişdi. Üçüncüsü isə onu sevənlərə acı göz yaşı bəxş etdi. 8 noyabrda doğuldu Xəyyam. 8 noyabrda uğrunda canından keçdiyi Şuşanın azad olunmasında son damla qanına qədər vuruşdu. 8 noyabrda şəhid oldu. Yox, yox, ölmədi Xəyyam. Xəyyam Allahın dərgahına ən uca məqama yüksəlib, onun lütfindən mükafatlananlardan oldu. Oğul itirən ananın qəlbinin buz dağını nə əridə bilər ki? Hansı təsəlli, hansı xoş söz, hansı kəlmə onu ovundura bilər ki, anaların könül dağını, gəlinlərin qəlb yanğısını, körpələrin atasızıltısını nə azalda bilər ki, can cihana bir dəfə gəlir, Xəyyam da bu dünyaya bir dəfə gəldi. Canından artıq sevdiyi, 30 illik torpaqlarımız kimi tapdanan qürurumuzu, şərəfimizi qaytaran oğullardan oldu Xəyyam. İtirilmiş torpaqları qaytarıb, qayıtmayan oğullardan oldu Xəyyam. Vətən sevgisinin nə qədər uca, nə qədər yüksək, nə qədər ali olduğunu hamıya sezdirdi Xəyyam. Ölümün gözünün içinə dik baxaraq xalqını, tariximizi qürurlandıran oğullardan oldu Xəyyam. Ata-ana hələ də ayırd eləyə bilmir. Nələr oldu, nələr baş verdi. Gözəl bala, sən nə vaxtı böyüdün? Sən nə vaxtı böyüdün ki, bütün Azərbaycana səs salan qəhrəmanlıqlar, şücaətlər etdi. Gözəl bala, sən nə vaxtı böyüdün ki, 30 il işğal altında qalan torpaqlarımızın işğal tarixini 5 hərflə
zəfər tarixi ilə əvəz eləyə bildin. Xəyyam qanadsız quş kimi gəlmişdi bu dünyaya. Amma bir gün o pərvazlanıb, uğrunda canından keçdiyi, başı dumanlı Şuşanın dağlarına, Şuşanı düşmən tapdağından azad etmək üçün qalxdı. Elə oradaca da son damla qanına qədər vuruşub, Şuşanı alanlardan biri oldu və gözlərini əbədi həyata yumdu. Ad gününü keçirmək üçün 8 noyabrda Xəyyam cənnətə pərvazlanıb uçdu. Cənnət məkanı mübarək Xəyyam. Cənnətdəki ilk keçirdiyin doğum günü mübarək Cənab Baş Leytinant Xəyyam Əzizov. Ruhun ağ göyərçinə dönüb Azərbaycanın başı üzərində daim cüvlan edəcək, pərvazlanacaq. Xəyyam kimi şəhidlərin qanı, paramparça olmuş igid qazilərin canı, cəsur əsgərlərimizin şanı sayəsində qazanılan şəhidlərsiz zəfər bayramın mübarək Azərbaycan. Əllərində silah, gözündə qisas, şərəflə getdiyin yoluna qurban, canı ilə, qanı ilə bayrağımıza zəfər bayramını yazana qurban. Görüşünə gəlmişəm, ağlayım, susum səni. Qoy öpüm baş daşından, bağırma basım səni. Görüşünə gəlmişəm, qəlbinə su səpəcəm. Gətir o silah tutan əllərini öpəcəm. Öpəcəm tarix yazan igidliyindən sənin. Öpəcəm o müqəddəs şəhidliyindən sənin. Necə gözəl baxırsan. Gözünə qurban Xəyyam, Şuşaya gidən yolda izinə qurban Xəyyam, sən döyüşdə sonacan qalib qəhrəman Xəyyam, generalın qisasın düşməndən alan Xəyyam. İndi əsgərlərinlə yan-yanasan, qoşasan, adın Xəyyam olsa da, sən Laçınsan, Şuşasan, Füzuli Kəlbəcərsən, dayanıbsan dağ kimi, zəfərsən, qələbəsən, küllü Qarabağ kimi. Görüşünə gəlmişəm, necə gözəl baxırsan, boyuna qurban Xəyyam, elə bil, bəy çıxırsan.